Təbibin icraçı direktoru Vüqar Qurbanovun təqdimatı ilə Nigar Rüstəmli korporativ əməkdaşlıq və tibbi turizm şöbəsinə rəhbər təyin edilib. Bu barədə Nigar Rüstəmli özünün Facebook hesabında məlumat verib. O, paylaşımında qeyd edib. Qısa müddət ərzində səhiyyəmizdə fərq yaratmış, yeniliklərə imza atmış bir qurumda əmək fəaliyyətinə başlamağımın qürurunu sizlərlə paylaşıram. İllərdir dövlət özəl tərəfdaşlığı, korporativ sosial məsuliyyət yönümlü həyata keçirdiyim yüzlərlə layihələrin, idarəetmədə qazandığım təcrübənin daha böyük miqyasda töhfə, daha çox vətəndaşımıza müsbət toxunuş edə biləcəyinin həyəcanı var. Təbibin prioritet istiqamətlərindən olan səhiyyəmizin beynəlxalq arenada tanınması üçün yolumuz uzun, enerjimiz yüksək, hədəfimiz böyükdür.